Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam əxlaqı dərsindəyik. Keçən dəfə yadımızdadırsa, keçən dərsimizdə xəsislik barəsində danışdıq. Bir azca təkrar edim. Dedi ki, bizim dilimizdəki həmin o simiclik mənasındadır. Yəni xəsislik odur ki, bir insan pul xərcləməli olduğu yerdə malından və sair malik olduğu şeylərdən xərcləməli olduğu yerdə onları xərcləmir. Bax, belə bir insan dedik ki, xəsis insandır. Sonra 3 dənə mərhələsini saydıq dedik. Bir mərhələsi budur ki, insan edir, sərf edir malından və malik olduğu şeylərdən sərf edir, ancaq narahatdır. Narahatdır. Çünki ondan əvvəl izah etmişdi ki, insanda xəsislik nədən yaranır? Dünya sevgisindəndir. Onu da izah etmişdi ki, insanın özünə aid bir sevgisi var və İnsan özünü sevir deyə vəhiyə söykənmədiyi sürəcə və yaxud da vəhiyə söykənib də amma ruhunu anlatmadığı sürəcə ruh özü, yəni nəfs özü bu dünyanı görür deyə bu dünyanın həqiqətlərini, bu dünyanın nəhai hədəf bilir, son hədəf bilir və təbii ki ona xeyir çatsın. Özünə sevgisi var, özünə xeyir çatsın deyə artıq onda dünya sevgisi, dünya və dünyadakı şeylərə aid sevgi yaranır və onlara çatmağı istəyir. Təbii ki, onlara çatandan sonra da onun vasitəsilə özünə xeyirlər yetirəcək deyə neynir? Onlardan başqası üçün xərcləmək istəmir. Ancaq xərclədiyi özü üçün olur. Və elə yerlər var ki, orada əhəm mühüm edir. Yəni, məsələn, malından verir, daha yaxşı bir şey alır. Yəni, daha yaxşı pul qazanmaq üçün gedir bir şeyə pul verir, bir nə bilim əşyaya pul verir, bir cihaza pul verir ki, ondan daha artıq pul qazansın və s. və elə axır. Birinci dərəcəsi bu idi ki, insan narahatdır. İnsan edir, amma narahatdır. Edir, amma narahatdır. Bu dərəcə dedik ki, islah olmağa daha yaxın olan dərəcədir. Çünki bu nəfsin ləvvamə mərhələsidir ki, əvvəlki dərslərimizdə nəfsin 3 mərhələsindən əmmarə ki, ən pis mərhələdir, əmr edən nəfs, ləvvamə, özünü danlayan nəfs və mütməinnə, yəni aram olan nəfs. Bu mərhələlərdən ki, danışmışdı. Bu mərhələ ləvvamə nəfs mərhələsidir. Bu nəfsin İslah olması daha rahatdır, o biri mərhələlərə nisbətdə. Ancaq hər halda insan narahatdır, əgər onu kontrolda saxlamasa, əgər onu düzgün istiqamətə yönləndirməsə, o xəsislik ruhiyyəsinə bir mənada xəsislik ruhiyyəsi olacaq onda. Yəni, ruhiyyəsi xəsisliyə çevriləcək. Yəni, ruhunda xəsislik kimi bir ruhiyyə də bir mənada baş verəcək. Bunun qarşısını təbii ki, dedik, o kəsməlidir ki, indi birazdan o barədə danışacaq. İkinci mərhələ buydu ki, insan artıq etmir. Artıq insan başqalarına pul xərcləmir, başqalarına heç bir kömək etmir, heç özündən başqası artıq onu düşündürmür, ancaq özünə edir və bir də özü kimi bildiklərinə, xüsusən ailəsinə ancaq onu edir. Ona görə ki, onu da təhtəl şuuru, şuur altısı elə öz bilir. Bundan başqa heç bir yerə xərcləmir. Bəzən zərurətdə necəsə olarsa da, onda da artıq çox narahat olur. Həddindən artıq narahat olur ki, o narahatçılığa da təbiidir ki, çünki o istəmir. Və o ancaq özünü düşünür, ancaq öz dünyasını düşünür, ancaq öz ləzzətlərini düşünür. Hətta belə insanlar bəzən ailəsinin üzvlərindən də daha çox özünü düşünür və özü üçün edir. Hətta dedik ki, elə yerlər olur ki, ailəsindən kiməsə daha artıq xərc çəkməsinə belə narahat olur ki, ailədən sonra, valideynlər ailədən bir mərhələ sonra deyə valideynlərində artıq daha çox bir üzə verir. Məsələn, belə düşünə bilir ki, valideynin digər övladları eləsin, sonra buna növbət çatsın. Və o bəhanə hədisində gətirdik ki, xəsis insanlar daha çox bəhanəyə tərəf gedirlər. Çünki bir bəhanə ilə onlar eləməsin. Çünki həyat elədir ki, insanları bir yerə qədər çəkir
pul xərcləməyə, ancaq onlar hər bir bəhanə ilə bundan qaçmağa çalışırlar. Hətta valideyn məsələlərində belə. İndi bəzən zərurət olursa da, ancaq onlar çox narahat olurlar. Üçüncü həddi isə, üçüncü mərhələsi isə bu idi ki, insan ümumiyyətlə heç özü üçün də xərcləmək istəmir və o malı yığmaqla məşğuldur. Ki, bunlar barəsində də bir neçə dənə hadisələr danışdıq. Dedik ki, belə insanlar barəsində Əhl-i Beyt əleyhissalamdan da şiddətli qınayan hədislər vardır. Ümumiyyətlə, bu insanlar biz əxlaq elminə aid olan təhlillərə əsasən dedik ki, belə insanlarda ümumiyyətlə ruhiyyə artıq xarab olub, onlar xəbis bir ruhiyyəyə keçiblər ki, artıq orada insani ruhiyyə yoxdur və belə insanların İslahı da demirik mümkünsüzdür, ancaq Allahın rəhmətinə qalıb. Çünki bunlar düzgün gedişatla getmirlər. İkinci dərəcədə olan insanlar ki, xəsislik ruhiyyələr var, onlar gəlib dünya ilə diyanıblar. Belə bir insanlar qarşılarına məqsəd qoysalar, dünyadan əl götürsələr və özlərinlə mübarizə aparıb, ahirətə və yaxud da təkamilə doğru adımlar atsalar, onlar da yenə islah ola bilərlər və o xəsislik ruhiyyəsi onlardan gedər. Əvvəldə demişdik, yenə də bu məsələni gündəmə gətir ki, ruhiyyə artıq insanın özüdür, kimliyidir. Ona görə də birinci mərhələdə olan insan ruhiyyəsi xəsis deyil deyə, əməllərinin xəsis kimi, xəsisliyi olmasına baxmayaraq, yəni hər edəndə narahat olur, bəzən məcbur qalı edir, bəzən edir, amma narahat olur, bəzən özün məcbur eləyir etməyə. Bu insan özü ruhən xəsis deyilsə də, ancaq əməlləri xəsis əməllərdir. Amma ikinci insanın, ikinci mərhələdə olan insanın əməlləri ruhundan qaynaqlanır, ruhu onu idarə edir. Çünki yadınızdasa biz dərslərimizdə də demişdik ki, İslam insanların ruhiyyəsini düzəltmək istəyində və hədəfindədir ki, insanların ruhiyyəsi düzəlsin. Niyə? Çünki insanların ruhiyyəsi əvvəla onun kimliyi deməkdir. İnsan dünyasını dəyişsə elədikləri yox, kimliyi onun ruhiyyəsi deməkdir. Çünki ola bilər ki, bəzi insanlar müəyyən işlər görürlər, müəyyən səbəblərə görə, amma bu onun kimliyindən qaynaqlanmır. İstər pis olsun, istər yaxşı olsun. Bəzi insanlar var ki, pis işlər görürlər, amma ruhiyyələrindən qaynaqlanmır. Məsələn, birinci dərəcədə olan o xəsislik eləyənlər kimi. Ki, onlar narahat olur, biz onların o narahatlıqlarını onların xəsisliyi kimi deməməliyik. Çünki onlarda təbii olaraq nəfs sevgisi vardır və onlar müəyyən şeyləri anlaya bilmirlər və yaxud da səxavətli ola bilmirsə insan, səxavətli olmayan insan müəyyən qədər hər elədiyi, onun əlindən gedən şeylər üçün narahat ola bilir. Çünki insanın bir malikiyyət hissi vardır. Yəni, insan bir şeyə malikdir, o onunkudur. Ondan əziyyətlə qazandıqların əlindən getməsinə narahat olub. Ona görə də bəzi yerlərdə biz bunu təbii bilirik. Amma ikinci mərhələdə artıq dedik ki, ruhiyyədən doğan bir xüsusiyyətdir. Ruhiyyə artıq onun kimliyi deməkdir. Ona görə də bu dəfə onun bütün hissləri və istəkləri etməməsi onun daxilindən gəlir. Bəhanələr, filanlar, onların hamısını o daxildən gələn əmirlərin sayəsində yerinə yetirir. Və yadımızda da o dərsdə dedik ki, nə üçün biz xəsislik etməməliyik, nə üçün xəsislik etməməliyik? Gəldik müəyyən məsələlərə toxundu, xüsusən bunu dedik ki, ümumiyyətlə biz baxmalıyıq görək, aləmlərin Allahının insanı yaratmaqda hədəfi nədir və insana mal dövlət verməkdə hədəfi nədir, insanın mal dövlətə sahib olan insanın ümumiyyətlə vəzifəsi nədir, əlindəki mal dövləti nəyə xərcləməlidir, hansı amanla, hansı niyyətlə xərcləməlidir ki, orada da iki dənə mühüm məsələni dedi ki, əldə olan malı xərcləməyin yeganə niyyəti ümumiyyətlə insanın hədəfə, yəni kəmala çatması üçündür ki, onun bir tərəfi insanın özünün və yaxınlarının güzaranının yaxşı olması üçündür. İkinci tərəfi budur ki, o eləyi özündən verməklə, xərcləməklə özünü təkamül elətdir. Yəni, təbiətinin fövqünə çıxır. Bütün təbiətinin fövqünə atılan adımların hamısı insanı təkamülə çatdırır ki, burada da insan pulunu xərcləməklə elə hey özü ilə mübarizə aparır və özündə bir səxavətlilik ruhiyyəsi yaradır. Yəni, insan bütün var dövlətini verib, nə qədər var varsa, istər az, istər yox,
onları verib, onların sayesinde, yəni kazandığı mal-mülk sayesinde səxavətlilik sifətinə sahib olsa, bu insan xoşbəxt insandır. Həqiqətən bu insan xoşbəxt insandır. Yəni, yaxşı ticaret edib. Bu insan yaxşı ticaret edib. Aləmlərin Allahının da mal-dövlət verməkdəki fəlsəfəsi budur. Birinci budur ki, insanın güzaranı düzəlsin. Zaten o güzaranı düzəldəndə də insan mal-pul xərclədikcə yenə də onunla mübarizə aparır. O öz malında xərcləyir filan. Bundan əlavə yerdə qalan artıq mallarından da digər xeyrat işlər üçün istifadə etməlidir. Həsanat işlər üçün istifadə etməlidir. İstər dinin tərəqqisi üçün olsun, istər çətinlikdə olanlar üçün, xəstələr üçün və s. və ilaxır. Ki onun içində başqalarını sevindirmək üçün hədiyələr ola bilər və s. və ilaxır məsələlər orada öz yerini tuta bilər. Ki insan ancaq bunları neynəməlidir? İnsan onunla mübarizə aparmalıdır. Sonra deyəcək səxavətlilik mövzusunda ki, əlbəttə o şeylər ki, insan onu yenə də məqsədli şəkildə, dünyəvi məqsədi üçün yerini yitirirsə, bu dəfə xərclədiklərindən ona heç nə qalmır. Burada bir azca bunu deyim, səxavətlilikdə yenə də buna toxunacaq ki, o səxavətlilikdən sayılmır. Burada isə bundan fəlsəfəsindən danışırıq deyə bunu deməliyik ki, deməli bir insan əgər hansısa maraqlar üçün, hansısa maddi maraqlar üçün pullarını xərcləyirsə, malını xərcləyirsə, heç də bu təkamül eləyir anlamında olmur. Çünki o yenə də dünyasını təmin etmək üçün bunu eləyir. Məsələn, kimlərəsə hədiyələr göndərir ki, bunu əzizləsinlər, bilsinlər ki, bu onun qədrini bildi. Kimlərəsə hədiyələr göndərir, kimlərəsə nə bilim, xeyir işlərində buna daha yaxşı, bu öndər oldu deyə müəyyən xərclər çəkir. Kimlərsə buna əhsən desin deyə, kimlərsə, bax, bütün bunların hamısı üçün, yəni dünya üçün, dünyəvilik üçün, öz nəfsi üçün, öz maddi maraqları üçün, özünün adsanının uca olması üçün edilən xərclənən pulların, malların, mülklərin heç birinin insanın təkamülündə heç bir xeyri yoxdur. Baxmayaraq ki, çünki təkamül bu vaxt baş verir ki, insan bir mənada xeyir iş üçün eləsin, ondan əlavə də ki, elədiyi iş özünə heç bir xeyri yoxdur deyə, öz maddi marağı yoxdur deyə, başqasına edir deyə fədakarlıq edir. Xeyrxahlıq edir. Özündən başqası da deyə bu iş çətinləşir. İnsan özünə elədiyi bütün işlər asandır. Çünki 5 manat pul xərcləyirsə əgər, bilir ki, onun müqabilində mənə filan qədər alqış gələcək, əhsən gələcək, adım şöhrət tapacağım. Şöhrət tapmağın özü maddi insanın özünü sevməsindən daha xeyirlidir. Yəni, insan bir özünə xeyri maddi cəhətdəndir, bir də onun insana xeyri mənəvi cəhətdəndir. Mənəvi, yəni, mücərrət olan bir xeyirlərdir. Təbii ki, dünya pərəst insan, dünyəvi insan, egoist insan, özünü sevən insan üçün maddidən daha çox mənəvi səbəblər onu daha çox aram edir. Yəni, tərif insan üçün, tərif xoş özlər insan üçün maddi məsələlərdən çox-çox artıqdır. Əlbəttə, özünü həqiqi sevən insan üçün. Ona görə də insan 5 manat pulunu xərcləyib, kimisə Kərbalaya göndərib, kimisə Hacıca göndərib, özünü səxavətli kimi göstərirsə və yaxud da kimlərinsə pul xərcləməklə xal qazanırsa onların yanında, onların sevimlisinə çevrilmək istəyirsə, onların ürəklərini ələ almaq istəyirsə, bax, bu kimi şeylər hətta maddi maraqlardan da üstündür deyə, ümumiyyətlə, burada bir maraq var, belə deyək, egosentrik maraq var burada. Bu cəhətdən bunun özü savaba və təkamülə səbəb olmur. Niyə? Onu da deyirik. Ona görə ki, yenə də özdür deyə o hamısını hesab kitabla edir. O hesab kitabla edir deyəndə əksinə onu vermək onda heç bir çətinlik yaratmır. Əksinə şövqlə, ləzzətlə verir və çünki arxasında daha böyük bir xeyir yatır deyə əhəm mühüm edir. Əlində kim verir? Mühümdür, verir. Əhəm daha əhəmiyyətli bir şeyi ələ gətirmək üçün. Yəni, bu ticarət edir deyə heç bir çətinlik baş vermir. Ancaq heç bir bu maraqların heç biri olmadığı sürəcə, xüsusən səxavətlilikdə danışacaq ki, gizli şəkildə elədikləri və yaxud da xoşu gəlmədiyi insan da olsa, xal qazana bilmədiyi adam da olsa, əgər bir xeyrat edirsə, artıq özü olmur orada.
Artıq orada özü olmur. Özü olmur, başqası olur deyə orada təkamül baş verir. Və ahirət niyyət edirsə, yenə də ahirət insan üçün uzaqdır. İnsan onu dünya qədəricə hiss eləmir. Yenə də burada o qəlbən yəqinə çatmadı bir həqiqət üçün verir deyə yenə də təkamül prosesi insanda baş verir. İnsanı qırır. İnsandan bir mənədə insanın o xudbinliyini, özünü görməyini, egoizmini qırır. İnsanın o dünya sevgisini, insanın o tamahkarlığını, acgözlüyünü və s. bu kimi şeylər. Xüsusən dünya sevgisini insandan qırır. İnsan başqalarına verdikcə. Ona görə də ümumiyyətlə mal qazanmağın, mal pul sahibi, mülk sahibi olmağın ən mühüm və başlıca səbəblərindən biri budur ki, insan bunun sayəsində neynəsin? Təkamülə çatsın. Xərcləməklə təkamülə çatsın. Ona görə də heç bir Allah övliyası mal dövlət həris olmayıb. Niyə həris olmayıb? Çünki rəbləri onlara icazə verməyib. Bəli, rəbləri icazə verməyib. Amma bu işin özündə antoloji bir həqiqət vardır. Çünki bu şeyin özünün mahiyyəti yoxdur. İnsan bunu verib də ahirət qazanmalıdır. Yəni bu mal mülkü insan o tərəfə ancaq bu yoldan keçirdə bilər. Sahib olduğu mal mülkü insan istəyirsə o biri tərəfə keçirsin, gərək neynəsin? Gərək insan onu elə xərcləsin, elə bir yerlərə sərf etsin ki, onun ya həm, ya deməyə, həm deyək, həm ruhunu təkamülə çatdırsın, həm də ki, bir ahirət təcəssümü olsun ki, elədiklərini gedib dünyasını dəyişəndən sonra ahirətdə, cənnətdə tapa bilsin. Ki, bax, bu da malın, pulun ümumiyyətlə, mülkün var olmasının fəlsəfəsidir ki, güzarandan əlavə, insanın öz güzaranını yerbəyir eləməkdən əlavə bunun üçündür. Məsələn, mən həmişə dərslərdə də deyirəm, valideynlərin bir mənədə biz valideynlik məsələsinə diqqət eləsək, valideynlik mədəni qulluqçuluqdan başqa, ümumiyyətlə qulluqçuluqdan başqa bir şey deyil. Valideyn əgər bir mənədə təkamül hədəfinin qarşısına qoymasa, ümumiyyətlə valideyn öz övladını etdiyi bir şeylərdə heç bir xeyrə səbəb ola bilməz. Niyə? Çünki insan elə hey bir müddətdən sonra ancaq övladının xeyri üçün çalışır. Ona görə də sekulyar düşüncəli insanlar, xüsusən qərbdə bugün neyinir? Övladı başqası adlandırır və ya övladların olmasına razı olmur, ya çox yaşları keçmiş bir vaxtda övlad sahibi olmaq istəyirlər, ya da ki, çox az bir övlada sahib olurlar. Niyə? Çünki övladı başqası adlandırırlar. Sekulyar düşünürlər deyə bir mənada egosentrik düşüncədir də, bir mənada da hədəf əgər dünyadırsa elə düz düşüncədir. Hədəf dünyadırsa düz düşüncədir. Çünki sən əgər ancaq dünya üçün gəlmirsənsə, dünyadan başqa heç bir şey yoxdursa, doğrudan da övlad üçün insanın bütün əziyyətləri bir mənada insan valideyn ömrünü övlad üçün qoyur. Bu bir mənada nədir? Başqasına qulluqçuluq etməkdir. Təbii ki, həqiqi valideynlik hissləri gündəmə gəlir. Ancaq belə insanlar o hisslərinin qarşısında dururlar. Bəli, bu da mümkündür. Əxlaq elmində bu da bir mövzudur ki, insan öz fitrətinin əleyhinə gedə bilər, əksinə gedə bilər və bir müddətdən sonra o hissi aradan apara bilər. Məsələn, istənilən məsələlərdə bunu demiyorlar, xüsusən oğurluq etmədə. Oğurluq edən insan əvvəlcə çox narahatdır. Çünki vicdan ona imkan vermir. İnsanın daxilində bir fitri hisslər vardır, vicdanı vardır. Onlara imkan vermir. Bir dəfə, iki dəfə, üçüncü dəfə və bu çoxaldıqsa artıq insan üçün o siqnallar gəlmir. O narahat edici siqnallar gəlmir. Vicdandan gələn siqnallar gəlmir. Adam öldürənlər də həmçinin, onlar birinci dəfə adam öldürəndə ki, günah edəndə çox narahat olurlar. İkincidə biraz, üçüncüdə biraz yavaş-yavaş azalır və onlar üçün adam öldürmək bir, belə deyək, sıradan bir işə çevrilir. Valideynlik də belədir. İnsan, baxmayaraq ki, bir ülvi hissdir valideynlik, xüsusən analıq, amma insan onun üzərinə gedib o hissi də, o fitri hissin verdiyi siqnalları da azalda bilər, sustura bilər, zəiflədə bilər. Ondan sonra da övladına başqası kimi baxa bilir. Bəli, ana, valideyn ümumiyyətlə
övladına başqası kimi baxa bilir. Bu egosentrik bir baxış tərzidir ki, ancaq mən varam və dünya var. Nə qədər istəsəm istifadə etməliyəm. Ona görə də biz nə edəcəyik? Biz baxmalıyıq ki, nədən qaynaqlanır? Əgər bunun kökü dünya sevgisidirsə, biz artıq onun müqabilində durmalıyıq. Bax, bu bizim xəsislik barədə keçən dəfə danışdıqlarımız idi və dedik ki, aləmlərin Allahının da insanları, bəndələrini xəsis olmamasına çağırmasının altında bu durur. Nəinki sizə verdiyim pulu başqalarına xərcləyin. Başqalarına xərcləyin ki, qoy səndə qalmasın, qoy nə hamı. Təkcə mənası bu deyil. Yəni, aləmlərin Allahı istəyir ki, bəndəsi xərcləsin. Xərcləsin ki, təkamülə çatsın. Ona xərcləməyi öyrədir. Ona dünya sevgisini ürəyindən çıxartmağı öyrədir. Ona bunu verib də, bunu verməklə daha ali hədəfləri ələ gətirməyi öyrədir bəndəsinə. Yəni, burada bir məşq vardır. Bilirsiniz ki, valideynlər barəsində də belə bir tövsiyələr vardır. Valideynlər öz övladlarına, balaca yaşlarından, az yaşlarından o həsəd eləməməyi öyrətmək üçün, əli açıq olmağı öyrətmək üçün və digər fəzilətləri onlara mələkə halına, yəni adət halına salması üçün müəyyən belə məşqləri etməyi tövsiyə edir. Din tövsiyə edir ki, valideynlər öz övladlarına belə etsinlər. Məsələn, valideyn özü övladlarına pulu versin ki, o çətinlikdə olana o aparıb versin, pul istəyənlər o aparıb versin. Əlbəttə, orada başqa fəsadlı problemlər qarşıya çıxmasa, məsələn, qarşı tərəf çox narahat olmasa. Belə hallar olur ki, bəzən narahat olmur bu hallarda edə bilər. Və yaxud da dostlarına xərcləsin, istədiyi vaxt xərcləsin, ona xərcləməyi öyrəsin ki, bax, mən bunu sənə verəm, get hamısını xərclə. O uşaq əvvəl narahat olacaq, o özününkidir deyə istəməyəcək xərcləmək filan, özü ona sahibdir deyə. Amma valideyn ona öyrədəcək ki, yox, sən bunu xərcləməlisən və ona tədricən əl açıq olmağı, səxavətli olmağı öyrədəcək və s. və ilaxır. Yəni, aləmlərin Allahı da necə valideyn öz övladına, aləmlərin Allahı da öz bəndəsi ilə belə rəftar edir. Ona onun sahib olduğu bir malı xərcləməyi məsləhət bilir. Özdə pak niyyətinə, özdə özünə xeyirlilik niyyəti ilə yox. Bəyəxlən bunların hamısına toxundum ki, yəni hansısa maddi maraq cəhətində yox, onlar qəbul olunmur. Qəbul olunmur o deməkdir ki, nəinki Allah deyir ki, yox, mən qəbul etmirəm. Belə deyir, qəbul olunmur budur ki, yəni səni təkamülə çatdırmadı. Yəni səni istənilən hədəfi, istənilən təsiri, effekti sənə vermədi. Qəbul olunmur bu deməkdir. Ona görə aləmlərin Allah istəyir ki, sən onu düzgün niyyətinə yerinə yetirəsən ki, onun artıq səndə təsir olmuş olsun. Allah istədiyi hədəf geri çəkiləşsin. Ki, səndə həm onu effekt və təsiri qoysun, səni təkamülə çatdırsın. Və o əməlin o cür niyyətlə edildiyi halda ahirət təcəssümü çox gözəl şəkildə olsun. Ona görə də insan, bax, bu mal pul qazanmağın hədəfini anlamalıdır və bəzən də belə bunları anlayandan sonra da insan üçün bir əzənə də rahatlaşır. Əgər insan çox qəlbini dünyaya bağlamayıbsa, dünya onu çox özünə sıxmayıbsa, belə insanlar üçün rahat olur. Çünki əqlən başa düşür ki, mən daha artıq xeyir əldə etmək üçün bunu yerinə yetirirəm və səhər və ilah kimi məsələlər ona köməklik edir. Bax, bu bizim keçən dəfəki dərsimizin xülasəsi idi. Biz xəsislik nədir, hansı mərhələlər var və nə üçün xəsisliyi aləmlərin Allahı qadağan edir, haram edir və bu nə üçün günahdır? Halbuki, əgər insan üçündürsə, günah olmamalı idi. Dedik ki, egosentrik bir nəzəriyyə əsasən və sekulyar düşüncəli insanlar üçün bu normaldır. Ancaq din bunu normal bilmir, əksinə xeyrxahlığın qarşısında duran bir məsələ kimi bilir və antoloji tərəfini də sizə göstərdik ki, biləsiniz ki, yəni Allahın qadağasının arxasında hansı fəlsəfə yatır ki, o da antoloji bir fəlsəfə idi. İndi başqa məsələlərə toxunuruq ki, biz xəsislikdən necə qurtulaq? Yaxşı, bugünkü dərsimiz budur ki, biz xəsislikdən necə qurtulaq? Xəsislikdən qurtulmağın digər rəzalətlərdə olduğu kimi yenə də 3 mərhələsindən danışacaq. Birinci mərhələ həmin o əqli və elmi yoldur. İkinci mərhələ isə praktiki yoldur. Üçüncü mərhələ də
Bir mənada şəmatət və ələ salma yoludur ki, demişdik bu da çox effektiv yollardan biridir. Əqli və elmi yola gəlincə, bax, bura qədər danışdığımız məsələlərin hamısını insan başa düşməlidir, anlamalıdır və özü-özünə bir dəfə təlqin etməlidir bunları. Özü-özünə təlqin etməlidir ki, bax, hədislər belə deyir, Quran ayələri belə deyir, onları oxumalıdır, təfəkkür etməlidir. Və ümumiyyətlə, xəsislik nədir? Xəsislik necə baş verir? Onu özünə aşılamalıdır. Və özünə xüsusən bu sualı deməlidir ki, əgər sən özünü sevirsənsə, özünü sevirsənsə gedib həmin o dünya çuxurunda ilişmə. Daha artıq xeyir üçün çalış. Daha artıq xeyir üçün çalışsan bu dəfə onları ver, onları başqasına, öz malından başqasına ver ki, nə olsun, sənin üçün daha xeyir olsun. Məsələn, mal mülkünü buradan o birisi tərəfə ancaq başqalarına sırf xalis niyyətlə verməklə əldə eləyə bilərsən. Nəinki yığıb saxlamaqla. Axı o qədər yığıb saxlayanlar var ki, onlarınki hamısı bu dünyada qaldı. Ümumiyyətlə, sən buna meyilləndikcə də heç özün üçün də xərcləyə bilməyəcəksən və bunlar sabahlarım sənin övladların üçün varis qalacaq. Varis qaldığı sürəcə sən özün xeyir aparmadan, özün yoxsul yaşadın, ancaq səndən sonra isə, dünyanın dəyişəndən sonra isə o pulların hamısını hardan qazandığını və yeri nəyə xərclədiyini və yaxud da xərcləməmsənsə yeri gələndə niyə xərcləmədin kimi suallarla sənə bir mənada sənə suallar verəcək və cavabını verə bilmədiyin sürədə sənin üçün əzablar vardı. Bax, bütün bunların hamısını insan düşünməlidir, özü-özünə təlqin etməlidir. Mütləq özü-özünə bunları təlqin etməlidir. Ya necəsə danışmalıdır. Hər-hərənin bir metodu vardır ki, mütləq özü-özünə bunu təlqin etməlidir. Praktiki yola gələndə amma praktiki yoldan əvvəl müəyyən məsələləri də insan özü-özünə desə yaxşıdır. Həmin o əqli mərhələdir. Onlardan biri budur ki, insan bir mənada başqa pis tərəflərini də gündəmə gətirməlidir. Xəsisliyin özü ki bir şeydir və ondan törənən başqa ziyan və fəsadlar da vardır. Onları da mən qeyd eləmişəm, sizlərə nəzərinizə çatdırmaq istəyirəm. Bax, insan bunları da özünə təlqin yolunda, həmin o birinci elmi yolda bunu özünə deyə bilər. Onlardan biri budur ki, insan başa düşməlidir ki, onun xəsisli yüzündən etdiyi adımlar, yəni məsələn, kimsə ondan çətinlik istədirsə, o etmədirsə, bəhanə etdi, qaçdısa və yaxud da görürsə, ona kömək etmirsə, çətinlikdə olana, xəstə olana, xəstəsi olana və yaxud da ehtiyaclı bir adama etmirsə, bu əməlin özü belə, bu əməl özü pis işdir deyə, təbii ki, qəza və qədər sistemində o insanın bədbəxt olmasına, həyatında pis-pis hadisələri baş verməsinə səbəb ola bilər. O qədər belə şeylər olur ki, özü kömək etmədiyi halda sabah başqasına möhtac olur və s. və ilaxır kimi məsələlər. Xəstəni görüb, çətinlikdə olanı görüb, ac olan insanı görüb ona kömək etməmək. Ümumiyyətlə, insan ehtiyac edə biləcəyi yerdə etməməsi qəza və qədər sistemində mütləq belə deyək, dəyərləndirilir və insanın taleyinə təsir qoyur. Başqa bir tərəfi budur ki, bilirik ki, həmin o əməllər, bizim gördüyümüz həmin o əməllər ki, boyun qaçırmaq, sərf edəcəyim yerdə sərf etməmək, boyun qaçırmaq, bəhanə gətirmək, bütün bunların hamısı təcəssüm tapır. Biz demişdik ki, kim Quran ayəsinə əsasən, فَمَنْ يَعْمَلْ مِسْقَالَ زَرَّتٍ شَرَّنْ يَرَى وَخَيْرَنْ يَرَى Kim zərrə qədər xeyir əməl etsə və zərrə qədər şər əməl etsə, onun hamısını görəcək. Bunu alimlər deyirlər, təcəssüm deməkdir bu. Yəni, insan bu dünyada etdiyi bütün əməllərin ahirətdə necə, hansı keyfiyyətdə olubsa onu görəcək. Yəni, pisdirsə pis, yaxşıdırsa yaxşı. Yəni, sən həmən an pis bir şeylər özün üçün hazırlayırsan. Başqa birisi budur ki, insanın xəsis insanları insanlar tanıyır. Başqaları tanıyır. İnsanlar hamısı yaxşı bilir ki, kimlər xəsisdir. Kimlər eləyə bilər, eləmədi. Özü də insan bir dəfə gizlədər, iki dəfə gizlədər, üçüncü dəfə məlum olar. Axı ki, xəsis insan məlum olar. Və bu xəsis insan məlum olur deyə insanların gözündən düşür. Yəni, mənim dar günümdə, mənim çətinliyimdə, mənə kömək etməyən insana mən necə yaxşı insan baxa bilərim? Hətta mən heç özüm gördüm ki, o, məsələn, öz qardaşına, öz dostuna, öz qohumuna, öz qonşusuna edə bilərdi, etmədi. Bunu mən bildim. Mənə etməyibsə, amma yenə də mən onun bir xəsis insan olduğunu anlayıram və onunla dostluğum, onunla yoldaşlığım, onunla qohumluğum
heç cür alınmaz. Çünki bilirəm ki, o ancaq özünü düşünən insandır, sabah mənim çətin günümdə mənə əl uzatmaz. Ona görə də belə insanlar cəmiyyətdə də gözdən düşürlər, insanların da gözündən düşürlər. Bax, bunu da insan özü özünə deyə bilər. Başqa bir tərəfi budur ki, belə insanlar, xəsis insanlar çox narahatdırlar. Niyə narahatdırlar? Onlar narahatçılıqlar baş verir. Çünki bəzən onlar həyatdır deyə məcbur olar pul xərcləməyə, bir mənədə məcbur olurlar. Nə bilim, onlar üçün tutaq ki, xəstəlik baş verir. Ya nə bilim, hansısa bir kəs onu öz xeyir işinə çağırır. Nə bilim, kimsə hansısa bir cərimə gəlir onun üçün, bilərəkdən, bilməyərəkdən. Nə bilim, müxtəlif bu kimi həyatı məsələlərdə xərcləyəsi, özünə xoş gəlməyən xərcləyəsi yerlər orada həyatdır deyə insanın bütün xərclədiyi yerlər öz xoşuna gəlir və öz xoşuna gələn və yaxud da öz istəyi ilə olmur ki, insanın həyatı min dənə xoşuna gəlməyəcək xərclər gündəmə gəlir. Bax, həmin anlar o insanlar narahatdır. Amma o insanlar ki, xəsis deyil, mal, pul, dünya düşkünü deyirlər, onlar narahat olmurlar. İndi fikirləşirlər ki, kəş olmayaydı. Olubsa da indi xəstəlikdir, filan qədər pulunuzdur, çıxacaq, qoy çıxsın. Cərmədir, edəcəyik, qoy olsun, filan. Bütün bunların hamısını narahat olmayacaq dünyada gözü olmayan, xəsis olmayan insan. Amma xəsis insan o dəqiqə narahat olacaq və belə şeylər də mütəmadi baş verir deyə o insanda elə-hey narahatçılıqlar gündəmə gələcək. Və hətta narahatçılıqlara səbəb yoxdursa da belə insanlar həm də nicaran insanlar olurlar. Niyə? Çünki ehtimallar verirlər. Birdən belə olar. Birdən yadına düşür ki, mənim müəssisəm birdən belə olar. Mənim övladlarım birdən belə xəstələnər. Filan şey belə etməyin, birdən oradan belə olar. Məsələn, ehtimallar verir deyə tutaq ki, çox yerlərə, məsələn, övladın çox yerlərə, nə bilim, gəzintiyə aparmaz. Ay, orada ona birdən soyuq olar, xəstələnər, mənim maddiyyatım belə olar. Orada gedər, filan şey düzgün yerinə yetirməz, filan şey belə olar. Nə bilim, maşını düzgün idarə etməz, belə olar. Ehtimalları çox olur. Nicaran insanın pis tərəfə ehtimalları çox olur deyə. O, bu tərəfdən artıq istədiyi kimi ürəkli özü, ailəsi, dostları ilə bir güzaran da olmur. Günü güzaran da olmur. Çünki nicarandır ki, birdən belə şey olur. Bir dəfə narahatçılıq səbəbidir ki, o olanlara görə narahat. Bir dəfə də heç olmayanlara ehtimallar verir və o nicarançılıq onu narahat edir. Başqası budur ki, dostu və yaxınları da olmur. Bayaqdan başqaları bununla dostluq etmirdi. O başqa bir səbəb idi ki, insan onu da düşünməli. Amma bir tərəfdən də bunu düşünməlidir ki, mən əgər xəsis olsam başqası ilə dosta ola bilmirəm. Niyə? Çünki dostumdursa müəyyən bir mənədə öhdəçiliklər insanı boynuna gəlir. Dostdursa, məsələn, mən ona çətinliyində kömək etməliyəm. Dostdursa, mən onun filan xeyir işində mütləq olmalıyam. Dostdursa, hamı tutaq ki, ona bir kömək eləsə, mən 5 kömək etməliyəm xeyir işində. Dostdursa, bax, bütün bunları nəzərə alırdı. Ona görə çoxdur, xəsis insanların dostu olmaz. Siz də diqqət eləyin. Xəsis insanların dostu olmaz. Hətta bir hədis var, çox maraqlı hədisdir. Mən bu mövzuları hazırlayanda o hədisi oxudum. Həzrəti Əlidən də səhv eləmirəmsə, ya digər imamlardan buyurur ki, xəsis insan başqasının süfrəsindən yemək yemir. Niyə? Çünki mən yeyirəm deyə birdən o da mənim süfrəmdən yemək yiyər. Bax, bu qədəricə yəni diqqətsizdir ki, birdən yəni o sabahı fikirləşir ki, mən burada yeyərəm, sabah onun məndən yeməməsinə necə mani ola bilərəm? Bax, xəsis hətta bax, bura qədəricə bu səviyyəli xəsislərdir də bunlar ki, bunlar o birisi gedər yiyər ki, qənimətdir, sabahı fikirləşməz. Amma bu hətta sabahı da fikirləşir ki, belə edər. Əlbəttə, bəzi insanlar başqalarının süfrəsindən çox yeməzlər, çox gedib başqalarına əziyyət eləməzlər. Bu o səbəbə ki, onlara qıymaz filan, yəni hər elə başqasına əziyyət vermək istəməyəni bu cürə adlandırma olmaz. Ola bilsin ki, insan qıymadığına görə deyə insan başqasına çox əziyyət vermək istəmir. Məsələn, ona istəyirdilər süfrə açsın, istəmir. Yəni, heç istəmir. Bəzən bu ona görədir ki, yəni başqasına əziyyət vermək istəmir, başqasına qıymır. Amma bəzən isə ona görə etmir ki, bu günlərim mən ondan
istifadə etsəm, mən onun süfrəsinin başında olsam, gələk sabahlarımda o mənim süfrəmin başında olsun. Məsələn, indi mən süfrə deyirəm, siz digər şeyləri fikirləşin. Məsələn, maşın məsələsi. Bugün mən ondan ehtiyacım var, maşın almayayım. Niyə? Çünki sabahlarım o da məndən maşın ala bilər. Bugün mən ondan borc almayayım. Sabah o da məndən borc istəyə bilər. Borcu necəsə el eləyim ki, bax bu kimi şeylər onu dostsuz qoyur, onu yoldaşsız qoyur həmin o xəsisi. Və özündən də asılı olmur. Ona görə insan öz-özünə deməlidir ki, sən o mərhələyə çatmamalısan. O mərhələyə çatsan, alındıra bilməyəcəksən. Çünki Peyğəmbərin hədisində də dedik, bu adam gəlir, yalvarır ki, ilahi, mənə kömək ol. Mənə kömək ol ki, mən bu bəladan qurtarım. Ağlayır. Peyğəmbər soruşur, nə məsələdir, niyə ağlayırsan? Buyurur ki, mən istəmirəm, ancaq bacarmıram özümdən. Bir dənə çətinlikdə olan mənə tərəf gələn kimi, bu tərəfdən vicdanı baş qaldırır, iman əhli daxı. Bu tərəfdən də artıq ruhiyyə xəsisliyə çönü baxır. Bilirsiniz, ruhiyyə rəzalətə çönəndə insan çox pis hallar keçirdir. Yəni, ikisinin ortasında nicaran qalır. Əqil belə deyir, özünün ruhiyyəsi isə belə deyir. Artıq çox pis hallar yaşayır deyir. O deyir, mən o az qala mənə elə bir göydən od gəlir mən elə bir adamı görəndə. Və mən eşitmişəm bəzi alimlər hətta danışıblar ki, elə bir insanlar olub ki, gəliblər, keçən dərsimizdə dediyimiz kimi xumus ki, verirlər. Xumus insanın da dini qarşısında öhdəçiliklərindən biridir də, malın beşdə biridir. Onu ki, verəndə xahiş eləyib ki, mən verə bilmirəm, özüm gətirib o küllü miqdarda pulu verə bilmirəm. Xahiş eləyirəm ki, o alimə deyib ki, siz öz məmurlarınızdan göndərin, öz köməkçilərinizdən göndərin, mənim əlimi bağlasınlar, sonra mən yerin deyəcəm, götürsünlər, qışqırsam da mənə heç bir etinasızlıq edərək, yəni mənə etina etmədən geçsinlər. Bizə bu gülməli məsələ gəlir, ancaq insan o ruhiyyəsini o vəziyyətə salanda, yəni artıq belə problemlər baş qaldırır. Yəni, ona görə də insan üzərinə düşüb bunları həll eləməlidir. Çünki sonra alınmayacaq, özdə nə qədər ki, cavandır, insan cavan vaxtı bunları həll eləməlidir. Yaşlanandan sonra bunların aradan getməsi, hətta orta mərhələdə də olsa, aradan getməsi çox çətinləşir, həddindən artıq çətinləşir. İnsanın o qədər enerjisi olmur, həm də o xəstəliklər daha artıq yer alır, həm də o qədər də İnsanın test yaranmır onun mübarizəsi üçün və s. və ilə xır. Ona görə də cavanlar daha çox xəstəliklərin üzərinə düşməlidirlər. Başqa bir səbəb budur ki, onlar qonaqlıq, qohumluq əlaqələrini təbii ki, zəiflədirlər. Qonaqlıqlarda olmurlar, qohumlarla keçəldə olmurlar, yoldaşlarla gedib hansısa bir məclisdə belə şeylər də olmurlar. Çünki orada istər-istəməz onun xərcləyəcəyi bir şeylər olmalıdır. Və belə insanlarda əsəb pozuntusu yaranır, ümumiyyətlə əxlaqı pozuntular yaranır, xüsusən əsəbə aid olanlar və onlar xüsusən qaraqabaq insanlar olurlar. Belə insanlar qaraqabaq olurlar. Niyə? Həm narahatçılıqlar, dediyimiz o bənd var idi ki, narahatçılıqlar, yəni real xərcləyəcəyi pullar, xərclədiyi pullar, məsrəflər və bəzən də ehtimalları belə olar, el olar, uşaq belə edər, dost belə edər, filan kəs məndən bunu istəyər, nə bilim, valideynlərim mənə belə edir. Bu kimi digərən sıxlar, onları bir mənədə artıq qaraqabaq vəziyyətə gəlir. Onlar həmişə əsəbi halda olarlar, gərgin halda olarlar, stres halında olarlar. İşçi ilə, ailə ilə və s. və belə insanlar sonradan yavaş-yavaş, bəlkə də elə əvvəldən əgər dindar deyirlərsə, Allaha qarşı da artıq bədgümandılar, Allaha qarşı da narazıdırlar, narahatdılar. Çünki hər həyatdır, həyatda hər iş baş verir. İstər insanın özün səbəb olur, istər digərlərinin səbəbinə həyatdır. Min dənə məsələlər baş verir və hər dəfə bunun malı, pulu xərcləndikcə, o narahat olur və təbii ki, Allah da etirazlarını edir ki, elə bilir ki, bəs Allah ondan düşmənçiliyi vardır, Allah edir. Ona görə də təbii ki, Allaha da etirazları olur. Bax, bu insanın özü ilə mübarizədə elmi və əqli metoddur. İkinci metod, burada mən şəmatəti qeyd edeyim və belə insan haçan görsə ki,
Onda bu şeyler baş verir, artık xəsislik etmək istəyir, verdikcə narahat olur, öz-özünü ələ salsın, başqaları bilmədən təbii ki, öz-özünü ələ salsın, öz-özünü müəyyən sözləri desin, gülümsəsin özünə, desin ki, hə, sən həmin o xəsissən, sən o kəssən ki, Allaha elə bir iman gətirməmsən, sən o kəssən ki, Allah barəsində bədgümansən, sən o kəssən ki, əlində olan pulun hədəfindən xəbərsizsən, sən o kəssən ki, sən Kur'an'da deyilən ne kadar Kur'an ayelerinin şamil olduğu kəssən. Çünkü Kur'an deyir, xəbislər cehenneme hazır olsunlar, əzaba hazır olsunlar. Xəbislərin vəziyyəti gülməli halda. Onlar elə bilirlər ki, verməklə azalır. Halbuki veren Allah'dır. Allah onu yenə verə bilər. Sən o kəssən ki, özünün nihai hədəfini güdmürsən. Sən dünyapərəst insansan. Sən dünyanı tutmuşsan. Sən öz xeyrivi də az istəyən adamsan. Nəm sənin imanı zəif edən. Bax bu kimi şəmatətləri özünə eləsin. Gülümsəsin özünə. Bax özünə ələ salsın. Bax bu bir metoddur ki, başqalarını ələ salmaq olmaz. Amma insan bəzən özü-özün ələ salmaq olur. Bu onun vicdanının oyanmasına, insaflı olmasına, vicdanın oyanmasına gətirib çıxardan bir səbəb ola bilər. Və o bəla, o xəstəliklərdən paçlanmaqda kömək eləyə bilər. Üçüncü yolda həmin o dediyimiz praktiki yollardır ki, insan özünü məcbur eləsin. Praktiki yol budur ki, insan özünü xərcləməyə məcbur eləsin. Hər vaxt narahat olsa, əlbəttə ağılsızlıq etməmək şərti ilə, ağılsızlıq etməmək şərti ilə, hesab kitabı ilə özü başa düşür ki, mən verə bilərəm, mənim bir şeylərim var, verə bilərəm və bəhanə axtarmasın. Çalışsın ki, bəzən bəhanə eləməsin. Ax, bunu verərəm, amma bu səbəbə görə bu dəfə də verim. Bəzən elə qoy bəzi səbəblər geçsin. Bilirsiniz, burada bir məsələni çatdırım sizə. Çox çətindir. Yəni insanın verməsi həqiqətən çox çətindir və hədislər deyir ki, hətta bu vaxtı şeytan da gəlir. Neçə əlli yapışır insanın əlindən ki, alınmasın. Yəni insan çox çətindir. Ancaq çox çətindir deyə insanın nəfsi bəhanələr gətirir. Özü-özünə bəhanə gətirir. Dərsdə dediyimiz bəhanə başqaları üçün gətirilən bəhanədir. Amma burada insan özü-özünə bəhanə gətirir. Burada sizə bir tövsiyə kimi deyirəm. Bunu əməl eləməyiniz çox effektiv olar. Orada bəhanələr gətirə bilər ki, axı sən bunu da xərcləsən, filan bir şey üçün yığdığın pulu idi. Axı bunu ona da versək yaxşı olar. Qoy bu dəfə qalsın. Bu situasiyada qalsın. Verməyim. O adamdan danışırıq ki, o adam artıq xəsislik xəstəliyinə mübarizəyə başlayıb. Ki, praktiki yolu budur ki, o deyib ki, mən özümə söz verirəm, xərcləyəcəm. Bax, həmin vaxtı nəfsi ona müəyyən bəhanələr gətirəcək ki, o bəhanələrdən biri budur ki, o deyəcək ki, bunu da qoy filan şeyə saxlayıb, o birisi situasiyada, o birisi hadisədə xərcləyərəm filan. Orada imkan verməyin. Orada imkan verməyin. Siz o nədirsə, o ki sizə deyir ki, filan hadisə üçün daha yaxşı olar ki, bu qalsın. Sən ona de ki, öz nəfsinə de ki, bunu ki verməklə ki, mən xəsislikdən qurtara bilərəm, bundan üstü xeyir yoxdur. Sən ki deyirsən, bunu da saxlayın filan iş üçün, daha yaxşı olar ki, mən onun üçün, daha yaxşı deyil. Daha yaxşı budur ki, sən ver ki sənə xəsislikdən qurtulasan. Ver ki, orada savabı var, orada filan var. Mən demirəm, orada sən qəzavı qədər və xeyirdir, ahirət təcəssümü var, Allah səndən razı qalır, ruhun təkamülə çatır və s. və ilaxır şeyləri demirəm. Bunu deyirəm hələ ən əsas ki, sən həmin an xəsislikdən qurtulursan. Sən onu verdikcə səndə xəsisliyin zincirləri qırılır, zəncirlər qırılır və sən azad olmağa başlayırsan. Ona görə də heç bir bəhanəyə yer qoymaq lazımdır. İnsan bir müddət nəyə gücü çatırsa xərcləməlidir. Ki biz sonra səxavət bölməsində müəyyən tərəflərinə də toxunacaq. Bax bu bizim xəsislik və onun müalicə yolları və metodları. Bugünlük dərsimiz bu qədər. İnşallah gələn dərsimizdə səxavətdən danışacaq. Sağ olun.